Xankəndi Azərbaycan torpağıdır. Ermənilər niyə ölmürlər? Bizdə nə istəyirlər? News 365 az xəbər verir ki, bu sözləri Space xəbəri açıqlamasında Xankəndi sakini olan erməni əsilli Azərbaycan vətəndaşı Svetlana Gurgenovna Hüseynova deyib. O bildirib ki, bacısının biri Xankəndində yaşayır. Mən sonuncu dəfə bacımla 15 il əvvəl Gürcüstanda görüşmüşəm. Ondan sonra görməmişəm. Görüşəndə ona Azərbaycan vətəndaşı olmasını təklif etdim. Ona demişəm ki, Azərbaycan vətəndaşı olsan yolun açıq olacaq.